Saatlı rayon polis şöbəsi Dövlət Yol Polisi bölməsinin əməkdaşları ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri birlikdə təmiz hava aylığı çərçivəsində keçirdiyi tədbirlər davam etdirilir. Rayonun əsas küçə və prospektlərində postlar təşkil edilib. Nəqliyyat vasitələri yoxlanılıb, havaya ixrac edilən qazların normadan artıq olduğu avtomobillərin sürücüləri cərimələnib. Keçirilən tədbirlər zamanı müxtəlif qayda pozan sürücülər də aşkar edilib. Tədbirlər zamanı avtomobili sürücülük vəsiqəsi olmayan, yol hərəkəti qanunlarını kobud şəkildə pozan və digər qayda pozuntusuna yol veren sürücülərə rast gəlinib. Tədbirlər zamanı atmosfer havasının ixrac olunan zərərli maddələrin miqdarının artıq olan nəqliyyat vasitələrinin sürücülərinə inzibati protokollar tərtib olunmuşdur. Deməli, hal-hazırda da bu tədbir tərəfimizdən davam etdirilir. Bundan başqa yol hərəkəti qaydalarını pozan sürücülər də polisin nəzərindən yayınmayıb. Tədbirlər zamanı digər qayda pozanlar arasında işıq fora məhəl qoymayan, sükan arxasında telefonla danışaraq qayda pozan sürücülər saxlanılıb. Reyd zamanı heç bir qayda pozuntusu etməyən sənədləri qaydasında olan sürücülər isə yollarına rahatlıqla davam edib. Belə sürücülər isə reydlərin keçirilməsini dəstəkləyərək vacib olduğunu bildirirlər. Yəni qanun da bu hamımız üçün həm ekologiyanı çirkləndirmir, həm təmizliyi, həm özümüz üçün, həm övladlarımız, həm gələcəklərimiz üçün bu gözəl bir tədbirlərdir. Tez-tez keçirməyi vacibdir. Bu kimi tədbirlərin keçirilməsində əsas məqsəd ekologiyanın çirklənməsinin qarşısının alınması, həmçinin yollarda hərəkət təhlükəsizliyinin təmin edilməsi olduğu bildirilir. Tədbirlərin mütəmadi olaraq keçirilməsi nəzərdə tutulub. Elvin Qudratov, Aydın Yavərzadə, Dünya TV.